Axalaziya xəstəliyi nədən yaranır? Hansı orqanı zədəliyir? Müayinə və müalicəsi necə aparılır? HB Güvən Klinikasının gastroenteroloq-hepatoloqu Dr. Şahnaz Atayeva danışacaq. Axalaziya xəstəliyinin bir çox əlamətləri əslində qastroezofageal reflüks xəstəliyinin əlamətlərindən üst-üstə düşür. Ona görə də turşuluğu azaldan dərmanlarla müalicəyə cavab verməyən reflüks xəstələrini mütləq axalaziya yönündən araşdırılması məsləhətdir. Ege Hospital'ın Fizyoterapiya və Tibbi Rehabilitasiya Mərkəzi, Türkiyədə ixtisaslaşmış uzman həkim, fiziyo və elektroterapist heyəti ilə birlikdə xidmətinizdədirlər. Mərkəzdə həkim tərəfindən onurğa sütunu, oynaq və əzələ xəstəlikləri, periferik sinir və tendon zədələmələrinin müayinə və diaqnostikası aparıldıqdan sonra hər xəstəyə fərdi müalicə proqramı təyin edilir. Ultrasəs müayinəsi altında oynaq və yumşaq toxuma inyeksiyaları, sinir blokadları tətbiq edilir. Həmçinin insult, dağınıq skleroz, Parkinson, uşaq serebral iflic, spina bifida kimi xəstəliklərin rehabilitasiyası aparılır. Azərbaycanda ilk dəfə olaraq uşaq serebral iflici və insultda MEG müayinəsi altında botulinum toksin müalicəsi tətbiq olunur. Əlaqə nömrəsi 11-17. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Verilişimizə Ege Hospitalın Fizyoterapiya və Tibbi Rehabilitasiya Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Bugün axalaziya xəstəliyi haqqında danışacağıq. Verilişimizin qonağını təqdim eləmək istəyirəm. HB Güvən Klinikasında fəaliyyət göstərən həkim gastroenteroloq-hepatoloq Şahnaz Atayevadır qonağımız. Salam Şahnaz xanım, xoş gəldiniz. Salam Gültəkin xanım, çox sağ olun. Minnətdaram. Şahnaz xanım, axalaziya xəstəliyi, düşünürəm ki, bu termin biraz insanlara çox da tanış deyil. Deyil. Və istəyərdim ki, bunu bir balaca açıqlama verəsiniz. Axalaziya nədir və nə başa düşürüm dedikdə? Bugünkü efirimizdə məncə sadə vətəndaşlardan çox həkimlərimizə yararlı olacaq. Bəlkə yeni başlayan rezidentlərimizə, yeni başlayan həkimlərimizə. Dediyiniz kimi, axalaziya termini xəstələrimizə, insanlarımıza yad olan bir termindir. Belə deyək, axalaziyanın əsas əlaməti udqunma çətinliyi. Udqunma çətinliyi olan xəstələrin bir qisminin diaqnozu axalaziyadır. Axalaziya necə yaranır, nədir? Səbəbi məlum olmayan xəstəliklər qrupundandır. Qida borusunun aşağı hissəsinin sfinkterin, alt ezofagus sfinkterində və qida borusunun gövdəsində olan inhibitor neyronların selektiv degenerasiyası nəticəsində qida borusunun peristaltikasını zəifləyir və alt sfinkterdə boşalma ləngiyir, boşalması gecikir. Buna bağlı da axalaziya xəstəliyi yaranır. Axalaziya xəstəliyi qida borusunun birincili motor xəstəliklərindəndir. Rast gəlmə tezliyi çox deyil, 100 min nəfərə 1.8, 12.6-dır. Amma düzgün araşdırıldıqda, diaqnozu düzgün qoyulduqda yetəri qədər populyasiyada rast gəlmək mümkündür. Doktor, belə anlaşıldı ki, qida borusunun aşağı nahiyyəsində olan sfinkter normal fəaliyyət göstərmədiyi üçün bu pasiyentlərdə udqunma problemi olur. Udqunma problemi. Doktor, təbii ki, bir əlamətini, əsas əlamətini dediniz. Amma təkcə bu əlamət mi olur, yoxsa yanaşı olaraq başqa bir şikayətləri də ola bilər xəstənin? Yox. Axalaziya xəstələrinin 90%-ində udqunma çətinliyi yaranır. Bu da ki, udqunma çətinliyi digər xəstəliklərdəki udqunma çətinliyindən əslində anamnez sorğulasaq, düzgün anamnezdə bizə yol göstərici olur. Çünki zamanla artan udqunma çətinliyidir və həm qatı qidalara, həm də sulu qidalara qarşı eyni reaksiya verir. Yəni, digər xəstəliklərdə xəstə qatı qidalara qarşı udqunma çətinliyi varsa, sulu qidalarda rahatdır. Axalaziya xəstələrində qatı və sulu qidalara qarşı eyni dərəcədə udqunma çətinliyi var. Digər əlamətlərindən 75% halda rast gəlinən regurgitasiyadır. Yəni, yeməyin geri qayıtması, qida borusuna geri qayıtmasıdır. Sonra 60% hallarda çəki itkisidir. 50% hallarda döş qəfəsi ağrısı və 20-40% hallarda isə, 47% hallarda isə yanma, göynəmə, pirozis yanma, göynəmədir.
Burada da göründüyü kimi axalaziya xəstəliyinin bir çox əlamətləri əslində qastroezofageal refluks xəstəliyinin əlamətlərindən üst-üstə düşür. Ortaq əlamətləri var. Ona görə də qastroezofageal refluks xəstələrinin asid baskılayıcı, turşuluğu azaldan dərmanlarla müalicəyə cavab verməyən refluks xəstələrinin mütləq axalaziya yönündən araşdırılması məsləhətdir. Doktor, gəlin elə diagnostikası haqqında danışaq. Çox düzgün vurguladınız. Ümumiyyətlə, adətən, xüsusilə də mədə varsa xəstəlikləri ümumi əlamətlərlə keçirilir. Yəni, onu diferensiasiya eləmək bir qədər sadəcə anamnez vasitəsilə diferensiasiya eləmək bir qədər çətinlik törədir. Və bu zaman bizim köməyimizə laboratoriya instrumental metodlar gəlir. Baxın, istəyərdim elə məhz bu üsullardan bizə danışasınız. Axalaziya xəstəliyində bir xəstə gəldi, udqunma çətinliyi varsa, ümumiyyətlə, udqunma çətinliyi qastroenterologiyada alarm simptomudur özü. Bütün udqunma çətinliyi olan xəstələr endoskopik müayinədən keçməlidir. Axalaziya xəstəliyində endoskopik olaraq nə görürük biz? Girdikdə qida borusunda genişlənmə, qida borusunda su və yemək qalıqları görə bilirik və qida borusunun aşağı sfinkterindən büzüşmüş halda görürük və oradan keçərkən hafif zorlanaraq keçirik. Bu əlamətlər bizə axalaziyadan şübhələnməyə əsas verir. Ancaq axalaziyanın ilkin mərhələsində saydığımız əlamətlər olmaya bilir, qida borusu genişlənməyə bilir. Onun üçün əsas axalaziyanın qızıl standart diaqnostikası manometriya üsuludur, yüksək çözünürlüklü manometriya müayinəsidir. Manometriya müayinəsi, demək, Respublikamızda 36 kanallı, dünyada istifadə olunan 36 kanallı solid state manometriya yalnız bizim klinikada var. Və manometriya nədir? Manometriya əlində gördüyünüz bu 36 kanalları var. Kateter vasitəsilə, kateter burundan taxılır, xəstəyə qida borusuna yerilir bu kateter. 360 dərəcədir gördüyünüz kimi bütün sensorları və bir ölçümdə bir dəfədə 432 ölçüm, eyni anda 432 ölçüm bizə nəticə verir və xəstəyə manometriya müayinəsində su veririk, yatmış vəziyyətdə, oturaq vəziyyətdə su udqunmalı su verdikcə qida borusunun əzəllərinin motilitəsini işləməyini, bizə əzəllərin funksiyasını ölçərək göstərir. Dəqiq diaqnozu dediyimiz kimi manometriya üsuludur, qızıl standartı budur və yüksək çözünürlüklü manometriya üsuludur. Doktor, bu üsul nə vaxtdandır Azərbaycanda tətbiq olunur? Nə vaxtdandır? Biz öncələri vardı, amma sulu sistemdir. Ancaq hal-hazırda dünyada Chicago 4 sinifləməsi dediyimiz protokol, guideline-lar solid state, yüksək çözünürlüklü manometriya əsasında hazırlanıb. Yalnız bu protokoldan istifadə olunur dünyada və bizdə Azərbaycanda fevral ayından bizim mərkəzdə HB Güvən Klinikasında fəaliyyət göstərir. Hə, çünki bu yeni bir müayinə. Yeni müayinə üsuludur, bəli. Mən elə, doktor, son vaxtlar elə hər zamandan vurguluram ki, artıq xaricə getməyə ehtiyac yoxdur. Çünki həm mütəxəssislər çoxdur Azərbaycanda. İstənilən ixtisasdan mütəxəssis tapa bilərsən. Və üstə gəldə son illərdə Azərbaycanda elə bir avadanlıqlar var ki, həqiqətən də inanın ki, Amerikada bu avadanlıqlar var. Yəni, ən aparıcı ölkələrdə. Və bütün müasir bir alətlər, cihazlar, avadanlıqlar artıq həm HB Güvən Klinikasında, həm EGE Hospitalda, həm digər böyük xəstəxanlarda artıq mövcuddur. Və buna görə də, çünki pasiyentin xaricə üz tutması bu həm böyük bir maddi məsrəfdir. Yol məsrəfi, otel məsrəfi, üstə gəl həkim xarici vətəndaşlara xidmət daha bahadır axı xaricdə. Sığortası olmadığı üçün bəli daha bahadır və həkim seçimi də xəstələr orada çətinlik çəkirlər. Amma ona görə də xaricə getməyə ehtiyac yoxdur. İşlərin hamısı Azərbaycanda görülür. Mütəxəssislərimiz də var, avadanlıqlarımız da var. Və hörmətli tamaşaçılar, bu üsul həqiqətən də Azərbaycanda yeni bir üsuldur. Mənim yadımdadır ki, bir neçə ay qabaq, hətta siz böyük bir tədbirlərdə, toplantılarda keçirdiniz insanlara məlumat vermək üçün, həkimlərə məlumat vermək üçün. Çünki pasiyent bunu özü təyin edə bilməz. Elə bilməz, bunu həkim təyin edir. Ona görə dediyimiz kimi, bugünkü mövzumuz daha çox həkimlərə yönəlidir bəlkə. Bir də müayinələrimizdən dediyimiz rengen müayinəsi var. Bəli, elə olmuşacaqdım. Başqa müayinəsi var mı? Rengen müayinəsi, bəzən həkimlərimiz ya xəstələr deyir, öncələr bu müayinə yox qoydu, rengenlə müəyyənləşdirdi diaqnoz, nə əhəmiyyəti var, nə önəmi var. Rengenlə sadəcə manometriya müayinəsində çətinlik çəkdiyimiz xəstələrdə klassik olmayan axalaziya xəstəliklərini köməkçi vasitə olaraq istifadə edirik rengendə.
Rengen ezofagogramında quş qaqası dediyimiz simptom görünür. Qida borusu genəlir və aşağı hissəsi dar olduğu üçün quş qaqası dediyimiz simptom görülür. Amma bütün xəstələrdə bu xəstəliyin ilkin mərhələsində qida borusu genişlənmədiyi üçün bu diaqnoz %100 qarantili deyil və bizə ancaq rengen yardımcı maneusuludur və burada barium verir xəstəyə. Barium uçduqdan sonra 1-ci, 2-ci və 5-ci dəqiqələrdə bariumun keçid sürətini ölçürük. Buna əsasən aşağı hissədə darlıq var yoxsa yox onu müəyyənləşdiririk. Yəni rengen üsuluyla Tam diagnoz qoyulmur, sadəcə yardımcı, bəzən arada qaldığımız şübhəli vəziyyətlərdə yardımcı olaraq və sonrakı kontrollarda, xəstənin müalicə sonrası kontrollarında istifadə edə bilərik. Doktor, tutaq ki, pasiyenta manometriyanın icra olması artıq təsdiqlənir ki, icra olunmalıdır. Prosedur necə icra olunur? Bayaq düzdür, qısaca dediniz ki, oturaq vəziyyətdə, uzanmış vəziyyətdə icra olunur. Yəni, burada sedasiyaya ehtiyac olmur yəqin ki, çünki huşu başında olmalıdır. Bəli, huşu başında olmalıdır. Yəni, bir diskomfort hissiyatı olurmu pasiyentdə, yoxsa sadə bir üsuldur? Əslində, sadə bir üsuldur. 20-25 dəqiqəlik bir müayinə üsuludur. İstənilən halda buruna toz belə düşsə, reflektor olaraq qıcıqlanma verir. Burada da sadəcə biz lidokain yerli keyləşdirici ilə burun dəyənəkləri keyləşdirilir. Ondan sonra kateter taxılır. Kateter sadəcə keçən hissədə, keçdiyi an xəstəyə narahatçılıq verə bilir. Sonrakı etapda xəstə biraz rahatladıqdan sonra rahat şəkildə müayinəmizi eləyirik. Dediyiniz ki, sedasiya olmaz. Çünki su veririk xəstəyə. Uzanıqlı vəziyyətdə, oturuqlı vəziyyətdə su veririk və su verərkən əzələlərin işləməyini ölçürük. Bizə cihaz əzələlərin işləməyini ölçür. Onun üçün sedasiyasız olan bir müayinə üsuludur. Xəstə ilə həm söhbət olub, rahatlatdıqdan sonra eyni bir-birimizə kömək verərək, dəstək verərək çətin müayinə üsulu deyil. Yəni, ilk başda qorxulu gələ bilər, böyük bir katetirdir deyə bilər xəstələr, amma çox elastik katet olduğu üçün Çox elastik olduğu üçün, bəli, nazoqastlar zonlama, ona görə ozon çox elastik olduğu üçün, bəli. Bu isə çox nazikdir və elastik olduğu üçün rahatlıq keçilir. Yəni mənə qorxuc gəlmir, çünki yenə deyirəm ki, çünki belə çox sayılı xəstə görəndə artıq buzon çox adama nazik gəlir ki, çox rahat icra olunacaq. Doktor, mən istəyərdim ki, axalaziyanın müalicəsi haqqında bizə məlumat verəsiniz. Bu konservativ müalicə olunmalıdır, yoxsa cərrahi olunur? Axalaziyan demək, manometriya ilə bir də axalaziyan tipləri, subtipləri müəyyən olunur. Subtipləri müəyyən eləmək elə müalicədə bizə önəm daşıyır. Üç subtipi var axalaziyanın. Birinci, demək, klasik tip. Bu, orada demək, ikinci panezofagial, ən çox rast gəlinən, 70% rast gəlinən panezofagial basınçlanma ilə görülən ikinci tip və üçüncü tip 5% hallarda rast gəlinir və aşağı hissəsində spastik kontraksiyonlar olur, basınçlanmalar olur, təzyiq olur qida borusunun. Subtiplərdən tip 2-də bütün müalicə üsullarını daha rahat, daha yaxşı cavab verir. Tip 3-də isə miotomiya dediyimiz əzələlərin kəsilməsi daha uzun segmentdə olmalıdır. Bugün üçün ən müasir müalicə üsulu axalaziyanın peroral endoskopik miotomiyadır. Endoskopik olaraq girilir, əzələ hissəsi kəsilir və yenidən klipslənərək tikilir. POEM dediyimiz müalicə üsuludur. Və yenə də laparoskopik hellermiotomi üsulu var ki, cərrahi olaraq hellermiotomi üsulu var. Sadəcə hellermiotomi və POEM sonrası reflü əlamətləri xəstələrdə daha çox rast gəlinir və POEM-də burada cərrah özü, endoskopist özü müəyyən eləyir, hansı səviyyədə kəsik aparsın ki, sonra da xəstənin reflü yaranmasın. Əməliyyatda, hellermiotomi əməliyyatında isə cərrahi əməliyyatda xəstə, həkim DOR və ya TOPIT dediyimiz fundiplikasiyanı bu əməliyyatla birlikdə apardıqda reflü şikayətləri də xəstədən sonradan rast gəlməsi az olur, yəni görünmür. Və sonra balon dilatasiya dediyimiz üsul var ki, rengenin altında 30-35-40 santimetr ölçülü balonlarla dilatasiya eləyirik. Burjlanma kimi bəli, genişləndirilir aşağı hissəsi. Hansı xəstələrə balon dilatasiya olunur? Adətən 45 yaşın üzərindəki xəstələr, qadınlar daha yaxşı nəticə alınır qadınlarda. Bu xəstələrdə balon dilatasiya olunur. 45 yaşın altındakı xəstələrdə, sonra kişilərdə,
daha çox dediyimiz POEM endoskopik yolla miyotomiya və yaxud da xəstə endoskopik yolla miyotomiya istəmirsə, laparoskopik cərrahi yolla icra olunur. Və bir də 80 yaşın üzərində yaşlı xəstələrdə balon dilatasiya, POEM və yaxud hər hansı yanaşı xəstəlikləri olduğu üçün icra olunmayan xəstələrdə botulin toksini ilə müalicə üsulu vardır ki, endoskopik olaraq giririk, iynə ilə qida borusunun aşağı sfinkter nahiyəsinə 4-1 kadrandan botulinum toksinləri vurulur, iynəsi, injeksiyası olunur. Bu müvəqqəti xarakter daşısı. Adətən 1 ilə yaxın, 6 ay, 1 il arası. Bir seansdan? Bir seansdan, 6 ay əsasən götürürük. 1 ilə yaxın da yəni, özünü bürüzə verə bilir. Rahatlama olur xəstədə, ancaq əsasən 6 ay götürürük. Bu, dediyim kimi, yaşlı xəstələrdədir və təkrarlanma riski var və botulinotoksin inyeksiyasından sonra sadaladığımız digər müalicə üsullarında xəstədə istifadə edə bilirik. Yəni, bizə əks göstəriş deyil, ondan sonra POEM eləmək və yaxud laparoskopik helirmiotomiya eləmək. Və bir də var medikamentoz, dediyiniz kimi, medikamentoz müalicə üsulları, dərman vasitələri ilə çox az istifadə edirik. Heç bir müalicə üsulunu effekt vermədiyi xəstələrdə dərman müalicəsi ilə izləyə bilirik xəstələri. Effektimiz digər müalicə üsullarından azdır, təbii ki. Amma məcbur qaldığımız vəziyyətlərdə dərman müalicəsindən də istifadə olunur. Amma bugünümüz üçün əsas ən çox istifadə olunan POEM müalicəsi üsuludur ki, POEM-də endoskopik olaraq girilir, miotomiya icra olunur, əzəllər kəsilir. Bu əzəllərin kəsilməsi də bizə axalaziyanın tipinə görə müəyyənləşdirir, hansı səviyyəyə qədər kəsilir, nə qədər kəsilməlidir və ondan sonra klipslənərək tikilir, xəstə kontrollarda normal udqunması bərpa olunur, qidalanması bərpa olunur. Doktor, ümumiyyətlə, son illərdə insanların orta ömür uzanıb. Bəli. Məsələn, biz nəzər yetirsək ki, tutaq ki, məsələn, 60-70 il bundan qabaq, tutaq ki, orta ömür, məsəl üçün deyirəm, 60 il idisə, indi artıq bu rəqəm 65-70 ilə gəlib çatıb. Bu da nəyin sayəsində? Təbii ki, təbabətin inkişafı sayəsində, müəyyən bir xəstəliklərin yeni müalicələrinin kəşf olunması sayəsində. Amma doktor, mən belə zənn edirəm, belə düşünürəm ki, hər bir insan yəni, yaşadığı ömrü sağlam yaşamalıdır. Məsələn, mən 80 il yaşayayım, amma sürünə-sürünə yaşayayım. Ondansa mən 60 il yaşayayım, amma hərəkətli yaşayayım, özümü idarə edə biləcək vəziyyətdə yaşayayım. Mən belə düşünürəm. Yəni, yəqin ki, bir çox insanlar məndən, düzdür, yaşamaq çox gözəldir, amma sağlam yaşamaq ondan da gözəldir. Və son illərdə də bu icbari tibbi sığortanın ortaya Azərbaycanda aktiv şəkildə fəaliyyət göstərməsi və s. profilaktik müayinələrin də həyata keçirməsində bir şərait yaratmış oldu. Yəni, hər bir insan bundan yararlana bildi. Çox alqışlayırıq biz bunu. Və siz bir həkim qastroenteroloq olaraq və son vaxtlarda, doktor, bunu deməmişdən öncə bunu da vurğulayım ki, ümumiyyətlə, mədə xərçəngidir, bağırsa xərçəngidir və s. bu çox artıb. Amma artıq nəyə bağlıdır bu? Bəlkə də, yenə edirəm, illər öncə də elə bu sayda idi, amma biz onun statistikasını apara bilmirdik axı. Diagnostikasını apara bilmirdik və ona görə bizə elə gəlir ki, bəlkə də doğrudan da artıb, bunu da deyə bilmərəm. Və hər bir insan, biz hər zaman vurğuluruq ki, hər hansı bir xəstəliyinin profilaktikasını aparmaq, onun müalicəsini aparmaqdan daha məqsədə yönlüdür. Və istəyərdim ki, bir qastroenteroloq olaraq tövsiyələr verəsiniz ki, mənə də, bütün insanlara da ki, mütəmadi olaraq hansı check-up müayinələrdən keçməliyik? Yəni, qastroskopiya və kolonoskopiyadan qorxmamalıyıq. Ələ xüsusda insanlar kolonoskopiyaya doktor gəlmək istəmirlər. Çünki həm hazırlanma etapı bir az çətindir. Utanırlar ki, gedəcəm, həkim məni görəcək. Utanırlar da, məsələn, kişi pasiyenti isə qadın həkimdən utanır. Elə qadınsa həm qadından, həm kişidən utanır. Yəni, əslində, hörmət tamaşaçılar, kolonoskopiyada inanın ki, heç pasiyentin heç arası görsəmir. Görünmür, şort geyindirik, qapalı bir şort da olur. Heç kəs görmür sizi. Sadəcə müayinə hissəsini biz görürük. Amma utanırlar pasiyentlər. Məsələn, düz bağırsalda bir problem var, utanır getməyə rektoskopiyaya ki, sıxılır ki, nə bilim, görsənəcəyi və s. Hemoroidin qanamış, artıq əməliyyatlıq olan səviyyədə daha çox gəlirlər. Kolonoskopiya qorxulu bir müayinə üsulu deyil. Bir gün öncədən hazırlığımız da çox qorxulu deyil. 3 paket dərman veririk xəstəyə və bol maye içməsini tövsiyə edirik. Bir gün öncə hazırlıq edildikdən sonra səhərsi gün sedasiya dediyimiz vena daxil yüngül yuxu gətiricilərlə xəstə yatır. Müayinədən sonra yarım saat, bir saat şöbədə rahatlandıqdan sonra, özünə gəldikdən sonra normal həyatına davam edir. Ümumiyyətlə, göstərişləri profilaktik olaraq 45 yaşın üstündə hər bir kəs endoskopik müayinə, həm qastroskopiya və həm kolonoskopiya müayinəsindən keçməlidir.
bağırsaq xərçənginin 90% adenom dediyimiz bağırsaq poliflərindən törüyür. Bu poliflərin vaxtında aşkarlanıb götürülməsi xəstənin bağırsaq xərçənginin qurtarmış olur. Və bir də ailəsində yaxın dərəcə qohumlarında xərçəng xəstəliyi olanlar bunda hansı yaşda aşkarlanıbsa 10 yaş, 20 yaş ondan daha erkən yaşda müayinədən keçməlidirlər. Ümumiyyətlə, bayaq sizə dedim, gastroenterologiyada alarm simptomlar dediyimiz simptomlar var ki, bu simptomları olan xəstələr mütləq şəkildə yaşdan asılı olmayaraq müayinədən keçməlidirlər. Bunları udqunma çətinliyi, ağırlı udqunma, ailəsində birinci dərəcə qohumlarda mədə xərçəngi, baret ezofagusu olan xəstələr, səbəbi bilinməyən anemiyası, qan azlığı olan xəstələr, nədisin rənginin tünd rəngdə getməsi, melena şikayəti olan xəstələr mütləq şəkildə demək, endoskopiya, gastroskopiya müayinəsindən keçməlidirlər. Və yaxud da mütəmadi olaraq bizə ishalı olan xəstələr. İshalı olan xəstələr, ishalı xəstələri, uzun müddətli qəbizliyi olan, müalicə cavab verməyən qəbiz xəstələri. Bir də eyni zamanda uzun müddətli qəbizliyi olub, müalicə cavab verməyən xəstələrin özləri anorektal manometriya müayinəsindən keçməlidirlər ki, qəbizliyin səbəbi müəyyən olsun. Bu geniş mövzudur. Sonrakı efirlərdə bu haqda danışarıq. Minnətdaram doktor. Minnətdaram. Həm belə bir yeni müasir bir üsulun Azərbaycanda tətbiqi ilə məşğul olduğunuz üçün və bugün maraqlı məlumatlarla insanlarla bölüşdüyünüz üçün minnətdaram sizə. Siz sağ olun. Hörmətli tamaşaçılar, bugün biz axalaziya haqqında danışdıq və verilişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən həkim gastroenterolog hepatolog Şahnaz Atayeva idi. Bir daha vurgulayım ki, verilişimizə həftənin 1-ci, 3-cü, 4-cü günləri 12-də baxa bilərsiniz. Öncə səhətimiz.